Əmişlidə nəinki ucqar kəndlərdə, hətta rayon mərkəzlərində olan yolların çoxu bərbat vəziyyətdədir. İmişli şəhərinin Aran küçəsinin sakinləri də uzun müddətdir bu problemdən əziyyət çəkir. Sakinlər bildirir ki, rayonun mərkəzinə getmək üçün iki ayaqqabıdan istifadə edirlər. Biri ilə yolda yaranan gölməçələri keçir, digər ayaqqabı ilə dövlət idarə müəssisələrinə, bank və məktəblərə girirlər. İmişli rayonundan neçə dəfələrlə başçısı təyin eləmişsiniz, bu millət hamısı ora gedib şikayət etsin ki, yəni bu yol düzəlməlidir. Amma bu yola heç bir başçı bu günə qədər heç bir iş görməyib. Qadınlarımız, uşaqlarımız məktəbə gedə bilmir. Biz özümüz şəxsən rayona getməkdən ötürü, bir nəsə bir şey almaqdan ötürü, biz iki əqqabdan istifadə edirik ki, bu küsəni çıxaq başa, orada da bir əqqabını geyinə, öbürünü qoyaq, sumqaya özümüzdən aparaq. Aran küçəsində mindən artıq sakin yaşayır. Onlar bildirir ki, yolu şəxsi vəsaitləri ilə bir dəfə təmir ediblər. Bundan sonra isə su təchizatının çəkilməsi üçün yol su idarəsi tərəfindən sökülüb, ancaq yenidən bərpa edilməyib. Gediş-gəliş mümkün olmadığı hala gəlib çatmışdı. Camat öz hesabına qrəbil töktürmüşdü bu yola. Öz cibinin pulu ilə, veteran pulu ilə, şəhid pulu ilə, nə bilim, toyuğun düzəsin, heyvanı satan. Kompleks şəkildə bu yol düzəlmişdi. Su idarəsi gəldi, qazdı, kanalizasiyaya çəkdi, su çəkdi, batırdı yolu. Sonra nərazılıq oldu. Fövqəladə hallar naziri Kamaləddin Heydərov, birinci mavini, İmişli rayon pajarını da qəbullədi əhalini. Orada söz oldu ki, 2020-ci ilin sonuna qədər bura asfalt basılacaq. Həmin bu İmişli rayonu Aran küçəsi. Bu yerdən 2-ci Qarabağ müharibəsində 3 əsgər şəhid olub. Ailələri ziyarəti gələnlər isə yolun belə palçıqlı hissəsindən keçməli olur. Sakinlər aidiyyatı qurumlara dəfələrlə müraciət etsələr də problemlərinin həlli ilə bağlı heç bir addım atılmayıb. Bax, orada bir şəhid, burada bir şəhid, orada bir şəhid. Özümün şəhid qardaşım, mən də Səmadov Əli, Səmadov oğlu, onun qardaşıyam, o küçədə olam. Bu yol, Navruz, bu yol çəkilməlidir. Birinci növbədə bu çəkilməlidir, bu yol. Çünki bura gələn gedən çox olur. İcra nümayəndələr də bura gəlir, bata-bata suyun içindən gəlib, girir ora çıxır. Orada gedirlər, suyun içindən girib çıxırlar. O görmürlər onlar. Vəsait hara gedir və yaxşı.